adımlar atmaktan belediyekte çekinir. Burada bir genel fark. Sizden yani ilan olunan bu dişi gerbe integrasya. Ama gerbe integrasyanı gerbin herbi tehlikesizlik ve siyasi kurumlarından mütlak manada üzvülük gibi görmür. Bizim hükümetin resmi siyasetinde ve bu da o demekti de bu da o demekti ki deklare olunur ve neticeni de görmüş. Konkret neticeni. Gerb institutlarının mesela Avrupa Şurası'na üzv oluruz. Avrupa değerlerin kabul edeceğiz ve hayata geçireceğiz, hayatımızda reallaştıracağız. Ama Avrupa integrasyonu Avrupa'daki herbi tehlikesizlik ve siyasi kurumlara üzvülük gibi başa düşmüyoruz. Çünkü tek biz değildik. Avrupa'ya integrasyon... Orta Asya ülkeleri de iledi. Orta Asya ülkeleri de değil. Şerq Avrupa'da da var. Taraftaşlık Sürtün abine taraftaşlık programının üzvü olalım. Ama ondan sonraki programlar bizim için önemli değil. Yani budur ki bir tarazlaşmış bir siyaseti bir adım koyak ondan sonra dayanak. Bu neyse bu büyük bir mevzudu ve hakikaten çok ciddi bir mevzudu. Berke'yle bir defa ya sizin o verilişte ya bizim verilişte bak bu prinsipiyal fergi bu doğrudur. Yani Avrupa integrasyonu ilerim deyip ama NATO'ya ve Avrupa Birliği'ne üzv olma hedefini kenara koymak doğrudur mu yanlıştı mı bunu bir defa müzakir edecek. Olur. Çok güzel. Şimdi sizin demeli bu programda iştirakinizden yarım saat vakit kaldı. Gelin belirleyin. Biraz Rəsib Bey, istesez biraz uzatabilirik. Mümkün elbette Araz Bey'in vaxtına göre. Ama tüm biz bu məgən ara almağa məcbur oluruz hərdən o arşivimizi yığıb saxlamaq üçün. Bir qısa bir aralaq, mümkün olsa bir 3 dəqiqəlik, 5 dəqiqəlik çox olsa aralaq. Ondan sonra qayıdaq düşmən saydığımız qüvvələr haqqında. Necədir? Əhməd bəy, onu da deyim ki, yaxşıdır, amma Araz bəy biraz tez getməlidir. Çox uzaqda yaşayır və sabah da tezdən işi var. Mən nə vaxt desəniz, o vaxt deməli... Ara və sonra mən yarım saat iştirak edə bilərəm. Tamam, yaxşı. Çok teşekkür ederim. Ensem vətənlərimiz de bizimle kalın lütfen. Aradan sonra düşmən saydığımız qüvvələr haqqında söhbətimiz olacaq. Rus imperializmi, Fars örgütçülüğü ve İran dövlətçiliyi, Erməni elementi, hətta müəyyən qədər Kürtlər danışacaq. Bizimle kalın lütfen. We'll be right back.
Əzəmət və hörmətə mətənlərimiz, verilişlərimiz devam edir. Nəsib bəy və Araz bəy bir daha təşəkkürlərlə mövzumuzun indi əsli bölümünə çatmışıq. Düzdür, o birinci bölümdə çox önəmli idi. Bu bölüm düşmən kimdir məsələsi Azərbaycan hərəkatında da çox-çox önəmlidir. Çünki Güney Azərbaycan Azadlıq Hərəkatında İranın rejiminin amillərinin bir iddiası və hətta bəzən gözəl şuarlarla bizə ayrı düşmənləri təyin edirlər. Ayrı yerdən düşmən yontalayıb düzəldirlər. Məsələn, güya Azərbaycan hərəkatının düşmanı qərbidir, nə bilim, şərqidir. Madagaskardan tutdu, Bəngladeşəcən yontalayıb düzəldirlər. Ki, nədir, nədir ki, ya Fars faşizmi özəlliklə Güney Azərbaycanda yaddan çıxsın, fark ırçılığı yaddan çıxsın və ya heç olmasa ən azı ona da bir şərik qoysunlar ki, təh bunlar dəyir, o biriləri də vardır. Onun üçün düşmən saydığımız qüvvələr haqqında buyurun, mümkün olsa gələcəkdə də bu haqda yenə də danışa bilərik. Buyurun. Əhməd bəy, bir daha salam olsun və Günas TV-nin izləyicilərini də salamlayıram. İndi deməli düşmən mövzusuna keçək. Güney Azərbaycan Milli Hərəkatının düşmənləri mövzusundan danışanda